İran İslam Respublikasının raket hücumuna reaksiya verəcəyi. Bunu İsrail Müdafiə Qüvvələrinin Baş Qərargah rəisi General Herzi Halevi İran hücumu zamanı hədəfə alınan Nevatim hava bazasında verdiyi açıqlamasında bildirib. Həmçinin İsrail Müdafiə Qüvvələri X hesabındakı paylaşımında İranın dron və raket hücumuna qarşı əməliyyata Dəmir Qalxan adının verildiyini qeyd edib. İsrailin Channel 12 telekanalı isə xəbər verir ki, İsrail hərbi hava qüvvələri İrana qarşı gözlənilən hücuma hazırlığını başa çatdırıb. Xəbərlərdə deyilir ki, İsrailin hərbi kabineti bazar ertəsi keçirilən iclasında ABŞ ilə koordinasiyalı şəkildə İranın hücumuna aydın və güclü cavab vermək qərarına gəlib.